Hörmətli həmvətənlərim, azərbaycanlılar, sizi bir daha Den Haq şəhərindən salamlayırıq. Bildiyiniz kimi bugün Xocalıya ədalət, Xocalıda qətl olunmuş soydaşlarımızı yad edirik və Türk-Azərbaycan cəmiyyəti İlhan Aşqının təşəbbüsü ilə Den Haq şəhərində anım abidəsi qurulub və hər il 26 fevralda Azərbaycan sevərlər, Xocalıya ədalət istəyən soydaşlarımızın günahsız yerə qətliamına protest edən insanlar gəlir burada bu abidə başında baş sağlığı verir. Bugün biz də dostlarla burada Əsəd bəy, Səməd bəy, Şakir bəy, Orxan, Rəsul, Kənan, Emin, biz buradayıq və orada Fikrət Hüseynli ilə Əli bəy də gəlirlər indi. Biz yaxınlaşacağıq abidəyə və baş sağlığı verəcəyik. Bir iki də çatışmayan İlhan Aşqına və Türkiyə Iğdır türklərinin yaratdığı bu anım abidəsinə görə onlara təşəkkürümüzü bildiririk. Çünki bu abidənin yaranmasında mən dəqiq bilirəm ki, Kənan, heç bir dövlət əli yoxdur ya dövlət maliyyəsi olmayıb. Türklər, Iğdır türkləri özləri azərbaycanlılar toplayıb bu pulu, bu abidəni 30 illik alıblar bu yeri. 20 ya 25 ya 30. Hə, 20 ya 25 illik bu abidənin yerini alıblar, abidəni ucaldıblar, çox sağ olsunlar. Dostlar, yaxınlaşaq, baş sağlığı verək. Allah rəhmət eləsin, qəbirləri nurla dolsun. Allah bu hadisəni törədənlərə lənət etsin. Abidəmiz dostlar, bir dəqiqə sükutla qeyd edək, çox xahiş edirəm. Allah rəhmət eləsin, yerləri beşiklik olsun. Nə isə demək istəyirsən, Səməd bəy? Xocalı hadisəsində ölənlərin hamısına rəhmət diləyirik. Allah onlara verən cəzanı, yəni ermənilər tərəfindən verən cəzanı, Allah əlbəttə erməniləri yəni bağışlamayacaq, dini tərəfdən görsək, bağışlamayacaq. Amma onları Allah öz rəhmətini yəqin ki, verəcək, cənnətə qəbul edəcək. Əsirgəməyəcək. Amma bizləri Allah biraz da cəzamızı yüksəldəcək ki, ona görə ki, biz azərbaycanlılar, Azərbaycan hökuməti, Azərbaycan xalqı, indiki bu Azərbaycan Respublikası götürək, bütün hamı biz onları qoruya bilmədik. Həmin dövrdə qoruya bilərdik. Hər yerdə soyud ordusu yerləşdirilmişdi, mühafizə olunurdu bütün sərhəd. Xocalıda soyud ordusu qoyulmamışdı. Deməli, bu yəni planlı şəkildə idi. Və ona görə biz gərək mübarizəmizi elə aparmalıyıq ki, Azərbaycanda yəni elə olmalıdır ki, biz hər bir vətəndaşın sabahsı günü qoruya bilək. Aslı deyil. Ola bilər Xocalıda olub sabahsı günü hadisə. Hansısa bir vətəndaş xarici dövlətdə ola bilər. Onu da biz qorumalıyıq ki, kimsə onu haqqını, hüququnu qorumalıyıq. Yəni genosidə düşməsinlər. Hə, yəni hələ bundan da sonra Səməd bəyin dediklərinə mən əlavə olaraq demək istəyirəm ki, Səməd bəy, o günü qoruya bilmədik. Bu bizim böyük günahımızdır, bu bizim yəni bunun altında. Amma 27 il üstündən keçib, bəli, bu 27 ildən 25 ilini Heydər Əliyev və İlham Əliyev hakimiyyətdə olub. Bugünə qədər də hamı bilir ki, bu terroru törədən kimlərdir? Onlar hələ dünya ölkələrinin heç birində ədalət məhkəməsi qarşısına çıxardılmayıblar. Azərbaycan hakimiyyəti, Azərbaycan Milli Məclisi heç bir qətnamə qəbul etməyib bununla bağlı. Nə İlham Əliyev, nə onun atası Sarkisyanı, Koçaryanı, Balayanı bu üçün hələ də məhkəməyə verməyib. Hələ də bunları axtarışa verməyib. Hələ mənə dedilər ki, Milli Məclisdə hər hansı bir sənət hazırlanıb, Koçaryanla Sarkisyanı
dövlət başçısının təhdidi ilə o siyahıdan çıxardıblar. Ona görə biz ədalət istəyirik Xocalıya. Kimin əli varsa ədalət məhkəməsi qarşısında cavab versin. Bax, budur bizim istəyimiz, tələbimiz. Azərbaycan hakimiyyətindən də tələb edirik. Bu abidəni burada yüksəldən şəxslərə minnətdarlığımızı bildiririk. Kimin nə sözü varsa başsağlığı versin. Emin, nə deyə bilərsən? Allah rəhmət eləsin. İnşallah haqq yerini bular. İnşallah, inşallah. Şakir, başsağlığını ver. Öz növbəmdə başsağlığı verirəm və bu aksiyana, bu miting etmək hər bir Azərbaycanın borcudur və hər bir Azərbaycanlı da bu Xocalıda və digər 20 yanvar hadisələrində iştirak etmək onların boyunlarının borcudur. Təşəkkür edirik. Allah rəhmət eləsin. Rəsul. Xocalıda qətl olunan 613 nəfəri sayğı ilə ehtiramla yad edirik, anırıq. Gəlirəm. Allah rəhmət eləsin. Xocalıda bütün şəhid olanlar. Buyurun, gəlin. Bax, körpə balamız bugün 26 fevralla bağlı gəlib yad etməyə. Buyurun. Buyurun. Efendim, nirlixin. Ya? Thank you well. Təşəkkürlər. Çox sağ olun ziyarət etdiyiniz üçün. Allah əvəzin versin. Ha. Kənan, nə deyə bilərsən? Allah rəhmət eləsin. Başqa nə? Allah bütün kiminki əli bu qətnamədə, bu qətliyamda, bu faciədə kiminki əli var, Allah bəlasını versin. Bəlalarını versin, cəzalandırsın. Şəhidlərimizə də rəhmət. Şirət, nə deyirsən? Mən Azərbaycan prokuroruna deyirəm ki, bax, siz indi Orduxanı verirsiniz axtarışa, məni verirsiniz axtarışa. Bəs siz isə sözünüzdən bir soruşursunuz. Bax, bu 366-cı polkun bu qədər olub zabitləri, bunun birini verirsiniz axtarışa. Ümumiyyətlə, yəni bu Xocalı ilə bağlı bu adamların ədalətsiz mövqeyi bunların heç kəs axtarışa verməməyi ilə bağlıdır, heç kəs üçün əl çıxışmamağı ilə bağlıdır. Və bu biabırçılıqdır. Ən azı biz birinci Azərbaycanda bu hüquqi qiyməti verilməlidir Azərbaycan hüquq mühafizə orqanları ki, bundan sonra, yəni Azərbaycan hakimiyyəti, Əli Həsənov məsələn bizi hədələyir ki, biz sizin yerinizi bilirik, sizi tapacaq, sizi susturacaq. Siz buyurun, birinci ədalət istəyirsiniz, əgər haqlısınızsa, doğrudan haqlı ədalət istəyirsiniz, səmimisinizsə, buyurun, cinayət açın və bu Xocalını törədən insanları cəzalandırın. Dünyanın bir yerində, çoxu Rusiyadadır. Rusiyadan birini tutun, gətirin, həbs elətdirin. Biz də deyək ki, afərindir, bu adamlar həqiqətən iş yoxdur. Ya, bari axtarışa verilməli ki, bilək ki, bu insanlar axtarışdadır. Orduxanı verirlər axtarışa, Fikrəti verirlər axtarışa, Məhəmmədi, Turalı, nə bilim. Kim ki bunların korrupsiyasına... Siyasi rejimə qarşı. Bəli. Və bu səbəbdən onlar bunu eləməli. Nə qədər eləməyiblər, bu səmiyyətə inanmırlar. Bəli. Əli bəy, sözünüzü deyin. Rəhmət eləsin, öz parlamentimiz soyqırımı qəbul edəsin. Bəli. Əsəd bəy. Allah rəhmət eləsin. Qəbul edəsin. Yəni, nə deyək? Ədalət istəyirik. Ədalət istəyirik. Mən indi başqa bir mövzuya keçəcəm. Bəlkə də deyəcəklər ki, Orduxan hər momentdə nə isə axtarır. Axı, mən niyə axtarmayım? Buradakı insanların hamısı dedilər ki, bizim parlament, elə belə insanlar deyil, ha? Bu insanların hamısının Azərbaycanda nə baş verir, hamısını dəqiq bilirlər. Keçmiş hərbiçidir, 8 il həbs yatıb, rejimin həbsini, Fikrət Hüseynli siyasətçidir, Kənan 30 ildir, 16-17 yaşından, nə bilim 10 yaşından siyasi fəaldır, Azərbaycanı sevəndir, Emin Babayev, burada insan Rəsul Mürsəlov, hamımız bilirik ki, Azərbaycan hakimiyyəti bu Xocalı faciəsini örtbastır edir. Açıq şəkildə örtbastır edir. İndi mən sizə fikir verim, kameranı çevirirəm bu biri tərəfə. Kənan. Və dünyanın fərqli ölkələrində Heydər Əliyevə, İlham Əliyev deyilən Heydər Əliyevin oğlu fərqli ölkələrində heykəllər qaldırıb. Siz fikir verin o heykəllərin ətrafına, parkına, axranına və Xocalıya aid qaldırılan abidənin yarısı çöküb. Fikir verirsiniz dostlar. İtaliyadakı o pizza tower var, ha, onun kimi çöküb. Və diaspora, fikir verin. Bunun ətrafındakı ağaçlara, buna baxın. İlhan Aşkın sağ olsun. Bunu türklərin hesabına, azərbaycanlıların hesabına qaldırdırıb. Buna baxışa baxın. Siz fikir verin. Amma sizin
Heydər Əliyevin hər hansı bir heykəlinin ətrafındakı parka buraxdığınız pulun 1% yetər ki, bax bu abidənin də ətrafında Fuad Muradov pafoslu ayın 24-də gəlib sən bu abidəni mi ziyarət etdin? Hə? Ay yalancı, ay xain. Sən gəldin bunu mu ziyarət etdin? Bax bunu, bunu düzəltdirmək üçün sənə ayda ən heç nə var 1000 avro pul lazımdır. Bəlkə səhv deyirəm. Heç ayda yox, bəlkə də ildə. Hə, səfirliyin bağbanı. Siz bayraqlara, turistlərə, xarici vətəndaşlara, nə bilim, avtobuslara, Brüsselin mərkəzində keçirdiyiniz o təntənəli Xocalını yad etmə mitinginə ayırdığınız pulun 1%-ni bura ayırsanız, bax bu bizim Xocalı soyqırımı ilə bağlı abidəmiz bu gündə olmaz. Bax bu gündə fikir verin. Yarısı çöküb, çiçəkli yox, bir şey yox, su verilmir. Buna baxın. Arxaya baxın. Hər hansı bir bağbana 30 manat pul versəniz 30 avro gələr bu kötüyü buradan çıxardar onun yerində. Bax belə bir yol siz fikir verin. Daşa, kəsəyə, bu abidənin arxasına baxın. İndi deyəcəksiniz ki, Orduxan hər şeydən bir məna güdür, hə? Əlbəttə güdəcəm. Çünki siz pul yemək, pul dağıtmaq, vətəni soyub talamaq üçün ancaq və ancaq iş görürsünüz. Mən buradan səslənirəm Leyla Əliyevaya, Mehriban Əliyevaya, İlham Əliyevə. Ayırdığınız diaspora pulları oğurluq pullardır, Azərbaycan xalqının pullarıdır, şəhid ailələrinin pullarıdır. Əgər o pullardan siz 1% bura ayırsanız, bu abidənin çökmüş hissəsini, böyrünü düzəltdirərsiniz və bunun parkına heç olmasa əl gəzdirərsiniz. Bizim sözümüz bu qədərdir. Abidəni yad etdik. Allah rəhmət eləsin. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah cəmi şəhidlərimizə, şəhidlərimiz üzərindən, Qarabağ üzərinə, qanını yerdə qoymasın. Bəli, Xocalı üzərindən cib dolduran xainlərə də Allah lənət eləsin. Fuad Muradov kimilərini diasporanın başına keçirib, abidəmizin gününə baxın. Siz fikir verin. Yəni, bu qədər hörmətsizlik olarmı? Kimlərsə pul toplayıb cəmiyyətdən, ıqdır türkləri, bu abidəni bura qaldırıblar. İndi İlham Əliyevin, Heydər Əliyevin, nə bilim, onun ətrafının barmağı yoxdursa burada, demək, bu abidənin günü bugün də olmalıdırmı? Belə mi olur? Gedin, harada istəyirsiniz Heydərin qalxan heykəllərinin ətrafına, Gürcüstanda 4-5 yerdə heykəlin qaldırıblar. 2 nəfər mühafizəçi qoyurlar ora, dostlar. 2 nəfər, dəqiq informasiyadır. Hərəsinə də ayda $600 maaş verirlər. Bax, budur bizim çatdıracağımız. Allah şəhidlərimizə rəhmət eləsin. Xocalıda amansızcasına qətlə yetirilən soydaşlarımıza rəhmət eləsin. Sağ olun, sağ olun.